Bizim bölüş komandirimiz Elmar Allahverdiyev ve onlar deyiblər ki, sən çıxıb məruzə eləməlisən ki, Söyüş Sudan bizdədir, belədir, elədir. Amma bu da bunu demədi orada, heç nə deyilmədi. Yəni, Ali Baş komandana yalan demədi. Siz demin, mən həmən an əlimi qaldırıb ayağa durmalıyam və bu deyilənləri mərz etməliyəm. Mən o otaq müddətində qərar verdim ki, demək olmaz. Yəni, mən zabit ölkə başına alada bilmərəm. Qısa və konkret. O çıxanda baş qərargah rəisi Nəcməddin Sadıqov ona rus dilindən nəsə bir söyüş kimi söydü və barmağı ilə də belə onu belə hədələdi. Elmar Allahverdiyev. Bu bizim gözümüzün qarşısında olubdu. Və Ali Başkomandan gedəndən sonra bu dediyim Nəcməddin əlini belə yerlədi və mənə nalayıq bir söz dedi. O sözdən sonra dəqiq bildim ki, mənim artıq kariyerim bitdi, burada da bitdi. Və ondan sonra bizim qara günümüz başladı. Tərtər işində zərər çəkmiş hərbiçilərdən biri olan Elmar Fərzəliyev kanalımıza geniş müsahibə verib. Bugünə qədər müsahibə verən hərbiçilərdən və ailələrindən fərqli olaraq Elmar Fərzəliyev birbaşa şəxsinə görə yox, bölük komandiri Elmar Allahverdiyevə görə işgəncə gördüyünü bildirir. Belə ki, ona bölük komandirinin vətənə xəyanət etdiyi və onun da bundan xəbərdar olduğu təlqin edilib. Elmar Fərzəliyev Elmar Allahverdiyevin vətənə xəyanət etmədiyini bildirdiyi üçün dəhşətli işgəncələrə məruz qaldığını deyir. Təfərrüatları kəşfiyyatçının öz dilindən işitək. İlk hərbiyə gedişim 1995-ci ildə olubdu. Hərbi hissənin xidmət eləmişəm arteriya bölməsində. Sonradan öz xahişimlə, öz istəyimlə kəşfiyyatçı peşəsinə yiyələnmək istədim. Orada məni keçirtmirdilər, o bölüyə period eləmirdilər. Arterist kursunu keçdiyimə görə, yəni keçirtmirdilər. Bir günləri ikinci korpusda General Aydəmirov da başçılıq elədiyi bölmədə mən güləş üzrə korpus çempionu oldum. Həmən vaxtı General Aydəmirov mənə, Yaşar Aydəmirov mənə qiymətli hədiyələr təqdim etdi. Mən də fürsətdən istifadə edib kəşfiyyatçı olmağımı ona söylədim. O da böyük məmuriyyətlə mənim kəşfiyyatçı olmağıma qərar verdi və briqada komandiri Elnur Məmmədova tapşırıq verdi ki, bunu dərhal kəşfiyyat bölünə keçirdin. Özü də birbaşa çavuş rütbəsi ilə məni hətta qiymətləndirdi. Və gəldiyim ilk günlərdən də özümü, çünki söz vermişdim, həm də məndə bir qisas hissi var idi. Çünki yaxın qohumlarımın şəhidlərimiz var. Hətta öz daim, doğma daim belə Mehras Mahmudov şəhid olduğu üçün ürəyimdə bir qisas hissi var idi. Atam o döyüşlərin, birinci Qarabağ döyüşlərinin iştirakçısıdır. Qarabağ əhlidir hal-hazırda. Amma daim şəhid olmağına görə ürəyimdə bir həmişə bir qisas hissi var idi. Ona görə mən kəşfiyyatçı peşəsini seçməyə nail oldum. 2 nömrəli hərbi hissənin kəşfiyyat bölüyündə xidmət etdim və uğurlu kəşfiyyat nailiyyətlərim çox oldu orada. Düşmən arxasında tez-tez keçirdim, uğurlu nailiyyətlərimiz oldu, çox oldu və hətta 1998-ci ildə Heydər Əliyev tərəfindən hərbi xidmətlərə görə medal ilə təltif olundum və bölüyün baş çavuş rütbəsi ilə əskər idim də, yəni kiçik çavuş idim və bölüyün baş çavuş rütbəsi ilə mən təltif olundum. Fərman vermişdi, sonra zabitlər evində özü şəxsən təqdim etdi. Etiraf eləməsələr də, amma bu həqiqətdir ki, çoxları buna ora yəni iş üçün gedir. Amma mənim ona ehtiyacım həqiqətən də olmuyubdur. Yəni bunu məni tanıyanlar, Tərtər cəmaatı da buna şahiddir ki, yəni ehtiyacım yox idi ona mənim. 2014-cü ildə avqust ayındaydı. Böyük bir atışmalar oldu Tərtər istiqamətində. Və mən də buna dözə bilmədim. Artıq ondan da qabaq Mübariz İbrahimovun yəni düşmən tərəfindən keçməsi, eləməsi biraz məndə bir böyük bir həvəs yaratmışdı. Və avqust hadisələrində mən dərhal öz sənədlərimi
birinci korpusa təqdim etdim ki, mən işləmək istəyirəm. Onlar da məni kursa dəvət etdilər. Mən də kursdan nailiyyətlə, fəxri fərmanla yəni oradan çıxdım. Hətta seçim qarşısında qalmışdılar ki, mən yaxşı güllə atıram. Həmişə idmanla məşğul olmuşam desən, yəni bilirsiniz də bu snayperçilər də əsas bəli, sərrast atmağı ona görədir çoxu. Yəni həqiqətən də seçim qarşısında qalmışdılar ki, 21 güllə vermişdilər məndə imtahan veriləndə yaxın, orta, uzaq hədəflərə. Onun 19-unu mən vurmuşdum. Seçim eləyə bilmirdilər ki, mənim snayperçi götürsünlər, yoxsa kəşfiyyatçı. Yəni, qərara gəldilər ki, mənim uğurlarım kəşfiyyat sahəsində daha çoxdur. Ona görə məni götürdülər yenidən kəşfiyyatçı. Aprel döyüşlərində yəni, bizim bölmə xüsusi bir süzayət göstərdi. Yəni, deyilən tapşırığı, qarşımıza qoyulan tapşırığı layiqincə aldı, yerinə yetirdi və düşməni göstərilən postu düşməndən itkisiz aldıq. Yəni, əsas tapşırığımız ondan ibarət idi ki, yəni, kəşfiyyatçılar keçirir düşmən postunu azad edir və ondan sonra bölmələr, obrisi pehotun bölmələr orada yerləşir. Biz digər tapşırığı yerinə yetirməyə hazırlaşmalıyıq. Bizim bölmə girdi, Sövüslan istiqamətində bir postu götürdü və ora gətirib obrisi bölmələri yerləşdirmədilər. Axşam tərəfi idi, geri əmir gəldi ki, artıq düşmən postundan çıxmalısınız. Çıxanda artıq bizim şəhidlərimiz oldu. Niyə şəhidlərimiz oldu? Çünki düşmən rahatca gəlib bizdən üst tərəfdə böyük təpəlik var idi. Hətta orada o təpəcikdə bizim yerləşməmizə bizim bölüş komandirimiz Elmar Allahverdiyev dəfələrlə onlardan xahiş etdi ki, biz o mənim bölməm çıxsın, o yüksəkdə mövqeylənsin ki, qarşıdan gələn düşmən əskərlərini və yaxud texnikasını biz görə bilək. O vaxtı orada adları yadından çıxdı, o vaxtı orada o ümumi döyüşə nəzarət edənlər yəni imkan vermədi ki, bizim bölmə o təpəziyə çıxsınlar. Dedilər ki, yəni siz aldığınız posta mövqeylənin və salam. Posta da mövqeylənmək sağ-sol düşmən postudur, yəni orada biraz çətin idi. Amma biz düşməndən qabağa keçmək istəyirdik mövqeylənmək üçün. Ona da icazə verilmədi. Düzdür, Elmar Allahverdiyev çox dirənmişdi orada, amma yəni icazə verilmədi. Və axşam saat təxminən 6-7 radələri idi belə, bizə geri əmrini verdilər. Biz postdan çıxanda artıq orada pehotnu bölmənin 15-16 şəhidimiz oldu. Çünki düşmən bayaq dedim, mövqeylənmişdi yüksəklikdə, başladı uşaqları qırmağa. Artilleriya atışı ilə bizim bölmələrimiz ona cavab vermədi. İmkan vermədilər ki, yəni ora o susdurulsun. Həqiqətən də elə bir ki, o uşaqları onlara yem verdi, düşmənə yem verdilər. Dəfələrlə mən danışmışam bu haqda və yaxud digər bizim hərbçilərlə danışıbdı, o bir xəyanət idi. O vaxtı Cənab Prezident gəldi, İlham Əliyev cənabları gəldi Tərtərə. Tərtərdə dağılmış evlərə baş çəkdi, hərbçilərlə görüşdü, bizim qrupla görüşdü şəxsən bir otaqda belə bizim kəşfiyyat qrupu ilə. Bizim bölüş komandirimiz Elmar Allahverdiyevə onlar deyiblər ki, sən çıxıb məruzə eləməlisən ki, Söyüslan bizdədir, belə deyilədir. O da onu deməmişdi. Düzü mən onun yanında olmamışam, amma yəni zabitlər, zabit kimi öz ondan böyük rütbəli zabitlər çağırmışdı onun yanına. Biz gördük ki, onu çağırıblar yanına, amma nə dediklərini biz sonradan bildik. Amma bu da bunu demədi orada, heç nə deyilmədi. Yəni, Alibaş komandana yalan demədi. Siz demə, mən həmən an əlimi qaldırıb ayağa durmalıyam və bu deyilənləri mərz etməliyəm. Mən o otaq müddətində qərar verdim ki, demək olmaz. Yəni, mən zabit
ölkə başçısını alada bilmərəm. Qısa və konkret. O çıxanda baş qərargah rəisi Nəcməddin Sadıqov ona rus dilində nəsə bir söyüş kimi söydü və barmağı ilə də belə onu belə hədələdi. Elmar Allah verdi. Bu bizim gözümüzün qarşısında olubdu. Və Ali Başkanından gedəndən sonra bu dediyim Nəcməddin əlini belə yerlədi və mənə nalayıq bir söz dedi. O sözdən sonra dəqiq bildim ki, mənim artıq kariyeram bitdi, burada da bitdi. Və ondan sonra bizim qara günümüz başladı. Ümumiyyətcə, kəşfiyyat bölüyünü tamamilə ləğv elədilər. Hamını pervod elədilər başqa-başqa bölmələrə, ön xəttdə bölüş komandirimizdən tutmuş əskərə qədər. Sonra birinci korpusda həmlə taboru yarandı. Zabit, gizir, maxinlərdən ibarət bir tabor yarandı. Spes bir tabor. Həmən tabora məni pervod oldum. Sonra tərtər hadisələri baş verdi. Bizim başladılar postları qabığa çəkməyə. Elə bil ki, düşmənlə bizim aramızda olan o neytral zona var ki, həmən zonanı qabığa çəkməyə başladılar. Hətta orada da bizim uşaqlarımızı düşmən vurmuşdu, öldürmüşdü. Texnikalarımızı vurmuşdu. Çünki gecə gündüz orada bir iş gedirdi. Yəni tələsik bir iş gedirdi orada. Mən onu demişəm dəfələrinə. Bizim postu çəkdilər qarşıya. Orada, məsələn, Cənab Prezidentə indi ona kim mərzu, yəqin ki, ya korpus komandiri Müdafiə Nazirini alladıbdır. Müdafiə Naziri də o səhv məlumatı Cənab Prezidentə veribdir. Cənab Prezident orada çıxıb deyir ki, Talış Söysulan almışıq bizdədir. Bəli, Talış Söysulanı almışdıq. Amma sonra bu xəyanət nəticəsində Talış da verildi erməniyə, Söysulan da verildi erməniyə. Sonra dedilər ki, bu qədər hektarlar almışıq aprel döyüşlərində. Elə o hektarlar, o ərazi bizdədir. Sadəcə postu qabağa çəkdilər. Orada məsələ hektarlar yarandı. Bəli, belə də bu formada o elə ki, Cənab Prezidenti aldatdılar. O da xalqa belə bir məruz elədi. Sonra dedilər ki, burada vətən xaini var. 2017-ci ilin may ayının 5-də məni tabor komandirimiz Fuad Axundov. Tabor komandirimiz mənə dedi ki, Fərzəliyev gedək korpusa. Mən də getdim, təlimdə idik. Qayıtdım, gəldim. Gəldim maşınımı xoddadım, öz şəxsi maşınımı xoddadım. Komandiri götürdüm, gəldik Tərtərə. Fuad Axundov, bizim tabor komandirimiz, getdi geri 057 nömrəli hərbisiyə. Bir, təxminən bir yarım saat orada olandan sonra çıxdı, gəldi, mənə dedi ki, Fərzəliyev, gedək Maruşovana. Gedək, gedək. Mən də sürdüm maşını Maruşovana. Hara dedim, komandir, Maruşovanda hara? Dedi ki, köhnə qərargaha. Köhnə qərargaha gəldik, orada şlambomu qaldırdılar, biz keçdik. Çünki bu özün təqdim elədi şlambomda, posta. Keçdik qarşıya, ora mülkü bəzi, yəni bizlərin keçməsinə, mülkü maşınların keçməsinə icazə yoxdur. Ancaq hərbi maşınlar keçə bilərdi, amma Fuad Axundov, hə, bəli, o var idi deyəsən, bizim maşını buraxdılar içəriyə. Mən gəldim Maruşovanda o köhnə qərargahın qarşısında maşınımı saxladım. Mən saxlayanda korps komandiri, hərbi prokurorluğun işçilərindən tanımıram onları, belə o geyimlərindən bildim ki, onlardır. Asobat deyil, maşın orada dayanmışdı, hərbi polisin işçiləri oradaydı. Onlar hərbi prokurorluğun işçiləri, asobat deyil, bir də korps komandiri Teymur Məmmədov, onlar da besedka var, orada bağ var, indi o bağı ləğv eliblər. Həmən o bağda besedka var idi. O besedkada oturmuşdular. Ayaq üstü olanlar da var idi, oturanlar da var idi. Bu Fuad Axundov getdi, girdi korps komandirinin yanına orada besedkaya. Mən də görürəm, maşından düşmüşəm, maşını saxlamışam. Məndən də bir 20-25 metr ayına onlardı. Korps komandiri Hikmət Həsənovla danışdı. Nə danışdı bilmədim.
Birazdan sonra geldi mənim yaxınıma. Mənim üçün yaxınıma gələndə orada onunla bərabər 3 nəfər gəldi. Cümşüd Qurbanov idi, tanıdığım Cümşüd Qurbanov idi və 2 nəfər başqası. O 057-nin gizli idi, maxı idi bilmirəm, onlardan idi. Sifətdən tanıdım onları, adlarını bilmirəm. Amma təlimlərimiz biri olurdu deyəsən, belə bunların hamısının adlarını bilməsəm də, amma belə sifətdən hamısını tanıram ki, bu hansı haranın əsgəridir. Bunlar gəldilər ki, sənin əlini bağlamalıyıq. Mən niyə əl bağla? Mən canizat deyirəm ki, əl bağla aparasız ki. Mən bunları belə itərəmiş formasında oldum. Bunlar ağırlaşdılar. Mən artıq özümü ciloğlaya bilmədim ki, hətta vura da bilərdim. Düzdür, vurmadım, amma yani itələməklə bunlar ağırlaşdılar. Dedim ki, hara istəyirsiniz, gedək də. Mən əl bağlı korsu komandarının qarşısında niyə gedim ki? Məni gətdilər yuxarıya. Dedi ki, yaxşı, çıxaq korpus komandarının otağına. Məni çıxartdılar ikinci mərtəbəyə. Ora korpus komandarının otağı deyildi. Bir 15 dəqiqə belə o otağın girişində mən gözlədim. Gözlədim, Hikmət Həsanov gəldi ora. Bir də Fuad Ağayev, korpusun yuristi. İkisi bərabər gəldi. Gəldi ki, Fərzəliyev, dedim, bəli, mən də küncdə durmuşam. Dedi ki, pəncərə var, onun ağzında durmuşdum. Dedi, Fərzəliyev, sana bir kəlmə söz deyəcəm, bana düzünü dinən. Dedim ki, buyurun, cənab general. Dedi ki, sənin komandirin Elmar Allahverdiyev, yəni Erməniyə işləyibdi. Biz bunu bilirik, sən bunları araşdırmışıq ki, Elmar Allahverdiyevdən sənə çox yəni, telefon zəngləri gəlibdir. Mən dedim ki, yəni biz, mən birinci tağımda birinci manqanın komandiriyəm, əsas qrupun, kesit qrupunun komandiri mənəm və bölüyün postlara çıxmasında, müşahidələrin dəyişilməsində, bölüyün məsələn, səhər idmana çıxmasında və yaxud da ki, digər işlərdə mən, bütün məsuliyyət mənim üzərimdədir. Yəni, həm də bölükdə bir, həm kəşfiyyatçı kimi təcrübəmin olmasına görə, həm uşaq, o birisi digər uşaqlardan, yaşım onlardan bir balaca yüksək olmağına görə, bölük komandirlə mənim şəxsi dostluğum var. Buna görə də mən də o tapşırıqları ondan alıram, araşdırıb səs yazılarımızı çıxarsanız ortalığa, görərsiniz ki, o məndən nə danışıbdır. Yəni, ancaq hərbidən, ancaq nə isə mənə əmr edibdir. Başqa burada bir şey, heç bir şey yoxdur. Dedi, yox, sən bilirsən, düzün deməlisin. Dedim ki, cənab general, əgər siz mənim telefon danışığımı çıxartmışsınızsa, danışığımı da çıxardın, xahiş edin. Burada bir, yəni, aydındır hər şey. Və mənim dediyimi siz orada biləsiniz ki, mən dediyim düzdür. Dedi ki, aparım bunu içəriyə. Hikmət Həsanov, korpus komandiri. Aparın içəri deyiləndə, Allaha and olsun, bilmədim neçə nəfər düşdü üstümə. Yəni, 8-10 nəfər deyərdim ki. Elə Ali Mahmet də mənim biri əlimi tutdu, biri bu əlimi tutdu, biri bu əlimi tutdu. O şun məni bir zülümlə ki, yerə yıxdılar. Hətta yerə yıxılan vaxtı mənim əynimin üzü istəyirəm, paltarımı belə çıxartdılar. Arxadan gözümü bağladılar, əlimi bağladılar, əyağımı belə bağladılar. Ürəyimlə dedim ki, Allah sağ qurbanım, bircə məni şərdən saxla, mənə şər böhtan atılmasın. Mənim keçirdilər qarşı otağa. Qarşı otağa keçirdilər, məni başladılar bir ilk suda boğmağa. Birinci səfər suda boğmağa. Sonra mənim əyaqlarımı belə stola bağladılar, bir dənə uzun stol idi, təxminən metr yarım uzunluğunda. Bağladılar ora, əlim də arxadan bağlı, gözüm bağlı, əyağımı da skoşladılar o stola. Başladılar mənim kapron şlanla əyağımı altda döyməyə. İnanın Allaha, o şlank hər əyağımın altına dəyəndə, o şaqqıl deyəndə, inanın ki,
ayağımın altına yox elə bilirdim ki, başıma vurulur. Demirdiler, sən bunu görmüşsən və yaxud da ki, bilirsən. Deyirdiler ki, bana məcbur edirdiler ki, sən denən ki, etiraf elə ki, Elmar Allahverdiyev erməni işdi. Bir dənə onu soruşurlar, başqa insan soruşmuyorlar məndən. Mən də bunlara deyirdim ki, qardaş, elə bir şey yoxdur da, yəni mən bunu nətər deyə bilərəm ki, özümü psixologiyamı elə hazırladım ki, mən gör ki, mən elə bir düşmüşəm düşmənin əsirliyinə, mənə düşmən zülüm eləyir. Sonra başladılar məni elə uzanıqlı vəziyyətdə, arxası üstə uzanıqlı vəziyyətdə ağzımın skosunu açdılar. Yox, ağzımın, gözümün skosu var idi, ağzımda yox idi skosu. Ağ əskini belə qoydular ağzıma mənim, başladılar ona su tökməyə, ağzıma su tökməyə. Əskini qoyub, bilmirəm, niyə eləyirdilər. Hə, boğulma, sonradan bilmişəm ki, boğulmaq üçün onu eləyirmişlər. Sonra oradan çıxardıb toka verdilər mənə. Yəni, orada o xüsusilə də 341 nömrəli hərbi hissədən, yəni sapyordan o minaları partlatmaq üçün belə telefon kimi şeydir, o dığıldadır. Məsələn, knopkanı basanda o minaları partladır da, məsələn, istiqamətləndirici minalar var. PM50, PM100, nə bilim nələr. O minaları partlatmaq üçündür o. Onlardan o biz tok kimi bizdə istifadə edirdilər. Həqiqətən də yəni bərk vurur. Yəni adi belə tokdan heç bir fərqi yoxdur onun. İndi bilmirəm neçə volt verir. Onun bir dənəsini qoşdular mənə. Gördülər ki, ürəkləri soymanda ikincini gətirdilər. Eyni vaxtda iki tokdan birdən knopkanı basırdılar. İnanın Allaha qalxırdım, göymə qatan düşürdüm. Axırı bir dənəsi kim idi o bilmədim. Dedi ki, buna təsir eləmir. Mən çox elə bir ki, da bunlara yalvarmırdım, bunlara nətər deyim, özümü dözümlü göstərməyə çalışırdım. Çünki demirəm, əvvəlcə dedim, özüm psixologiyamı elə hazırladım ki, gör düşmən əlindəyəm, da gör, ölsəm, ölürəm, fakt ölürəm, amma elə ölürəmsə də qoy bunlara yalvarmış kimi getməyim də, elə kişi kimi gedim, qoy elə, yəni bu formada özüm psixologiyamı belə hazırladım. Üçüncü inan Allaha, üçüncü aparatda qoşdular mənə. Meyit çox idi yəni orada. Ağlaşma, nə bilim, səs, dən də ki, qulaq batırdı da, yəni, onun gözləri olsun görməsin, yəni. Hətta tutub əyağımızdan 200-lük borcuya, su borcasına belə salırdılar. İstədikləri vaxtı çıxardırdılar, indi bilmirəm. Mən iki dəfə, ya üç dəfə belə ayıldığım yadıma düşür. Ki, məni gördüm ki, şapalaqlayıb belə-belə ayıldılar. Bir ay orada qaldı. Təxminən bir 20 gün belə o işgəncələr davam elədi. Sonra bizi ayın 9-u idi ya 10-u idi, dəqiq hatırlamam. Çünki göz bağlı idi, gecə gündüzün gəlib nə vaxt getdiyini biz bilmirdik. Hətta üzr istəyirəm, ayaq yoluna belə yəni, getməyə icazə yox idi. İnanın ki, yenə də dönə-dönə üzr istəyirəm, yəni bu həqiqətdir. Orada o insanların qanı, o insanların, nə bilim, sidiyi qarışmışdı bir-birinə, bir orada bir vahim, o bir üfunət var idi ki, o otaqlarda. Təsəvvür edin, suyu tökürlər, tokdan verirlər. O su sidiyə qarışır, sidik qana qarışır, o insanların başı partlayır, gözü partlayır, nə bilim, digər orqanları, tokun yerləri partlayır, o qan. Ayın 25-i idi, bizim gözümüzü açdılar və bizi apardılar qarşı tərəfdə həmlə taboruna. Həmlə taborunda bizim hamama saldılar, stanklar verdilər, üz gözümüzü qırxdıq, düzəltdik, saçımızı düzəltdik. Elə oradan birbaşa təhsil edilər bizi. Heç yerə getmədik, yəni heç bir yerə qol çəkmədik, heç bir yerə. Elə oradan da dedilər ki, elə bir ki, bir bazar idi. Elə qapını açdılar, bıraxdılar ki, təbii ki, hər şeydən azadsız. Tək mənə görə 163 nəfər həmlə taborundan təxis olundu. Məni həmlə taboruna aparıb işgəncələrə məruz qoyduqlarına görə. 163 nəfər. Korpusun
Korpusdan bir dəfə mənə zəh vurdular həmən vaxtı ki, və sən burada neynəmsən ki, bu zaman sağa görə təxs olunur. Heç kəs qalmır, gedir. Dedim ki, indi də bu böhtən atırsınız ki, mənə. Mən hərbisiyə gəlmişəm ki, siz görmürsünüz ki, sizin şərəfsizliyi edirsiniz. Görmürlər ki, sizin elədiyiniz iş nədir? Onu görən olan orada qalar mı? Heç kəs qalmaz. Onlar öz etirazını işdən çıxmağı ilə bildirdilər. Atam hələ biz Marqşavanda olanda gedibdi ora, eşidib ki, orada belə bir işkəncələr var. Atam ora gedəndə, sənin oğlun vətən xainidir, sənin oğlun belə erməni işləyibdir, özümə də gülməli gəlir o sözlər. Atam da, Qarabağ müharibəsinin iştirakçısıdır, adam da kəşfiyyatçı olubdur, yaxşı döyüşən insanlardan biri olubdur. Adam deyib ki, mənim 5 oğlum var, 5-i də kəşfiyyatçı olubdur. Mənim oğlum düşmənə iş deyə bilməz. Yəni, o başqa yerdə axtarır. Nə tər ki, Mübariz İbrahimovun atasına birinci xəbəri zəhvifla ki, sənin oğlun silahlı qaçıbdır. Mübariz İbrahimovun Allah atasına can sağlığı versin, böyük hörmətimiz var. Deyib ki, mənim oğlum əgər qaçıbsa, gedin mənim oğlumu qabaqda axtarın. Mənim oğlum bura gələ bilməz. Birinci, hətta ona cinayət açılmışdı. Mənim də atam bəli elə deyib ki, mənim oğlum vətən xaini ola bilməz, araşdırın, dəqiq düzgün araşdırın. Hətta kiminsə bir qanlı paltarın veriflər ki, bu da sənin oğlunun paltarı. Atam həmin vaxtdan infarkt keçirdi, birinci təfə infarkt vurdu papamı. Oradan zəhv vurdum qardaşıma ki, buraxıblar bizi. Balaca qardaşım, Azərə zəhv vurdum. May ayının 29-u idi, 30-u, 30-u məni buraxdılar. Mən evə gəlməyim bir mənzərə idi. İnanın ki, bəlkə bir 200 maşın, bəlkə də çox. Məni qarşılamağa gəlmişdi. Elə bütün yollar eşidən bilən, hətta yolda belə hamı qarışırdı, bizə qayıb gəlirdilər. İnanın ki, bayraqlarla bəzədilmiş maşınlar, sayı hesabı yox idi o maşın kərvanının. Bütün yollar hamısı bağlanmışdı. Nə bilim, hərbi polislər hətta belə yolda bizə ses verirdilər. Heç bilmədilər ki, kimdir bu gələn. Yəni, gəldim mən qapıya, öz evimizə çatıranda, inanın ki, bəlkə də minlərlə insan var idi qapımızda. 30-a qədər mən düşəndə qurban kəsildi. Təsəvvür edirsiniz buna deməkdir. Mənim orada həmən biz işgəncə vaxtı, 7-8 olanda gətirib öz həyətimizə darvazanın başına bayraq vurmuşdular bizim öz bayrağımızı. Tərtənin icra başçısı o bayrağı yendirtmişdi. Müstəqim Məmmədov o bayrağı yendirtmişdi. Hətta anamla da mübahisələri də olmuşdu. Yəni, özü gəlməyib, amma sadəcə adamların göndərir ki, gedin o bayrağı oradan çıxardın. Hərbi biletimə yararsız yazılıbdı. Almamışam, xeyir, çünki o elə hərbi bilet mənə lazım deyil. Şəxsiyyət vəsiqəmi təqdim elədim, yəni tanıyanlar hamısı var idi, yəni onlara qoşuldum. Yəni, onlarla bərabər iştirak elədim. Füzuli bölgəsindən başladım və sonra Ağdam istiqamətinə gəldim, 190 nömrəli hərbi hissənin istiqamətində, yəni orada oldum. Dostlarım, yəni məni buradan salam verirəm. Xanı var kəşfiyyatçı, səyyafdır, xanı kimi hamı tanıyır. O çağırdı məni ki, gəl burada bir könüllü batalyon yaratmışıq, istəyirəm ki, yanımda olasan. Mən oradan gəldim, bunların təkdiyinə ora Ağdama gəldim. Ona ilk günlər, yəni bir 15 gün Füzuli istiqamətində, yəni döyüşlərdə iştirak elədim. Yenə də müharibə başlayarsa, yenə də xidmətimi davam etdirərəm. Amma çox təəssüflər olsun ki, yəni mənim hərbi biletimə
yararsız sözü yazılıbdır. Onu da mən yenə deyirəm, heç almamışam, heç almaq niyyətində deyiləm. Komissarat deyir ki, biz buna bu sözü, yəni bizlik deyil də biz bunu pozaq. Müdafiə naziri pozmalıdır. Sən də bunu pozmaq üçün müdafiə nazirini məhkəməyə verməlisən. Biz də vermişik də, artıq məhkəmədə vermişik, Avropaya belə vermişik. Günahım odur ki, mən vətənimi, dövlətimi sevdiyim üçün mənim zülümlər eləyiblər. Mən inanmıram ki, o haqqı ədalət deyilən bir şey yerini tapsın. Çünki mən buna inanmıram. Nə qədər ki, bunlar hələ ki öz vəzifələrində, öz işlərini aparırlar, mən ona heç vaxt inanmıram, inanası da deyiləm, nə də ki, bu iş asfası deyil. Gün kimi hər şey ortadadır. Döyən bəlli, döyülən bəlli. Xahiş eləmirəm, tələb edirəm ki, bizim hüquqlarımız, haqlarımız, yəni tapdalanmış hüquqlarımız bərpa olunsun. İçəridə yatan günahsız insanlar ailəsinə qovuşsun. Rəhmətə gedənlərin hamısına bəraət verilməlidir. Çünki onların hamısı istintaqda müəyyən edirik ki, hamısının heç birisinin bir dənə günahı yoxdur. Biz dövlətimizi, vətənimizi, xalqımızı sevən insanlar olmuşuq. Kişi kimi döyüşən insanlar olmuşuq. Seçilmiş, sayılmış olanların hamısını orada aparıb işkəncələrə məruz qoyublar, öldürüblər döyə-döyə. Biz haqqımızı tələb edirik. Nə qədər təhdidlərə biz məruz qalmışıq, nə qədər zənglərə biz məruz qalmışıq. Zəhvuruf deyirdilər ki, yəni, məsələn, o vaxtı mənə Babək Səhmətli zəhv vurmuşdu ki, sənə paket, mənə pul göndərmişdi paket. Mən götürmədim, qəbul eləmədim. Danışmışam onu, o vaxtı, hətta baş prokurorluqda da demişəm onu. Ki, araşdırın həmin vaxtı zəngləri çıxardım, bilmirəm, tanımadığım adam idi. Gətdi mənə, mən də qəbul eləmədim. Çünki mən şərəfimi, ləyəqətimi pula satan oğlan deyiləm. Mən kasıb yaşayaram, az yaşayaram, fəhləli eləyərəm. Amma bu işdə mən kimləsə bir manat pul almaram. Danışma, çıxıb danışma heç nə. Bir iş də oldu, getdi.